Müəyyən çəhərlə hər bir işdə o paxıllıqlar olur. Bizim sənətdə xüsusən siz də dediniz kimi, hə, daha çoxdur bizim sənətdə. Seriallarda deməyim üçün çünki artıq rollar müəyyən olunub, gəlmiş oynayır və heç bir heç kəsin rolunda gözü yoxdur. Amma daha çox mən teatrda işlədiyim müddətdə onu gördüm ki, hə, var. Bir rol üzərində davalar ola bilər, kimsə sən qəssən ayron altına qəsər ki, yox, bunu çıxartsınlar mən olum orada. Niyə? Nəyə görə? Rolə görə. Yəni kim layiqdirsə, onun da olacaqdır. Əm, amma bir şeyə başa düşdüm ki, yəni sən öz düz yolunu get. Kim səni inirsə, bumirankdir həyat. Geri qaydadacaq. Belə bir misal var. Deyir ki, səni ilan dişdib, zəhərləyib. Sən durub ilanı daınca qaçırsan, deyirsən ki, sən niyə mənə bunu elədin? Sən düz eləmədin axı özünü sağaltmaq yerinə sən onlara nəsə baş salmağa çalışırsan, bu mənasızdır. Ona görə öz yoluna getmərsən, özünü sağaltmalısan. Onlara da fikir verməmək. İlanlar çox olub əlbəttə ki, çox ilanlar mən sancıblar, amma hələ də sürünürlər.